Biləsuvarda ov tüfəngindən açılan atəş nəticəsində 34 yaşlı kişi ölüb. Hadisə rayonun Ağalı kənd kəndində baş verib. Kənd sakini Mətləb Əhmədov yaşadığı evdə ov tüfəngindən açılan atəş nəticəsində həyatını itirib. İlkin olaraq hadisənin ehtiyatsızlıqdan baş verdiyi bildirilib. Meyit daxili və xarici müayinə olunması üçün Biləsuvar rayon məhkəmə tibbi ekspertizasına təhvil verilib. Hadisənin təfərrüatları rayon prokurorluğu tərəfindən araşdırılır.